Ona görə onun hələ ki ona ehtiyacı yoxdur. Öz nəmliyində çəkir. Keçiklər keçir buradan, onlar da bizə bir kömək edirlər. Yəni...
yanda da bir yerə qədər gələr. Bizə də vacib lazım olan şey odur ki, axıb hər tərəfə getməsin. Yəni, vurduğumuzdan bir az qırağa dağ olsun. Ondan artıq yəni, ziyan olur. Saxlama olunur, tamamı istədiyimiz effekt alınır. Amma bu kağız aşağıda çox yaxşı. İki dəfə artıq götürmək lazımdır rəngi. Yəni ki, biraz qatı götürmək lazımdır ki, çünki akvarel solanda iki dəfə azalır vurduğumuz rəngdən aşağı düşür effekt. Bunların hamısını nəzərə alıb. Əslində nə varsa ikisindən sonra yəni, axtıqca üç tərəfini gəlir. Bunu belə çalışmaq lazım ikisindən sonra işləyir.
Xəzərin dalğaları festivalı ərəfəsində tədbirlərimizdən olan akvarel master ustad dərsini Cəlal Ağayev ilə başa vurduq. Gördüyünüz kimi Cəlal Ağayev bir hazır bu buçeti tabloya köçürdü və akvareldə bunu daha yaxşı etməyə çalışdı. Düşünürəm ki, daha yaxşı bir şəkil alındı bu. İndi bu rəsmi də haradasa biz bir yerdə çərçivəni qoyacaq. Bizə gələn qonaqlar daha yaxşı səviyyədə bu əsəri görəcək. Bak, bu işimiz Mədəniyyət Nazirliyi, Dövlət Rəsmi Qalereyası, Beynəlxalq Akvarelçilər Cəmiyyətinin Bakı ofisi və Xətai Sənət Mərkəzinin təşkilatçılığı ilə keçirilmişdir. Tədbir bu ilk akvarel, bu silsilədən ilk akvarel tədbirimizdir və bu akvarel tədbirləri davam edəcək. Yəqin yaxın günlərdə bizim ikinci bir akvarel ustamız Fəhrəddin Qəhrəmanlı öz akvarel sənətini tamaşaçılara göstərməyə çalışacaq. Bu tədbiri həm biz Zoom üzərindən, həm Instagram, həm Facebook üzərindən yayımladıq və yaxın günlərdə videosu da bizim səhifələrdə, Facebookda, Instagramda, YouTubeda görsənəcəkdir. Sənətkarımız Cəlal Ağayev öz dəsti xəttini göstərdi. Həm burada Cəlalın dəsti xətti, həm də bir yanaşmaya ilk həvəskar rəstanımız kimi biz bunu gördük. Və Cəlal Ağayevin bir fikri də oldu ki, bu təzə tərs çiçəklərdən bir buket qoydu masanın üzərinə və onu tabloya köçürtdü. Demək olar ki, bəlkə də dediyimiz kimi skaynerdən yaxşı bir səviyyədə köçmüşdü. Bir rəstanın baxışı idi. İndi bütün izləyicilər təşəkkürümüzü bildiririk, səbəbkarlara təşəkkürümüzü bildiririk, işə dəstək olanlara təşəkkürümüzü bildiririk. Bu işlətdiyimiz bu akvarel kağızı təmiz pambıqdan hazırlanmış kağızdır və Şeynal akvarel boyaları ilə birlikdə bu əsəri ortaya gətirmişdir. Bu işdə Cəlal Ağayevizə təşəkkürümüzü bildiririk. Buyuruq, yəqin ki, bu iş görüşümüz olmayacaq, iş görüşümüz deyil, yəqin yeni görüşlər. Bir də çayımızı çıxıq, gəlin.